Salam əziz izləyicilər. Bugünkü günün əziz qonağı prezident Əlifxan Hümmətovdur. Salam cənab prezident. Salam Zabil Borlu. Salam onun həmvətənlər. Durud başma, şinə toğuşan. İmam Səvab oldu. Allah sizdən razı olsun. Məhərrəmlik ayı olduğunu bizim xatirimizə saldınız. Əslində biz bu məqamlarla yaşayırıq. Cənab prezident, sizə bugün bir neçə sualımız olacaq. Çox xahiş edərdik ki, suallarımıza mümkün qədər ətraflı cavab verəsiniz. Dərhal sualımıza keçirik. Birinci sual əlbəttə ki, Elvin İsayev barəsində olacaq. Mən istərdim ki, bəzi arayışlar, bəzi açıqlamaları verim əziz tamaşaçılara. Bu çox vacibdir. Biz bilirik ki, Elvin İsayev Peterburq şəhərində demək saxlanılıb və onu bir günahı olmasa da onu demək pasportunu qeyri-qanuni olduğuna görə onun pasportu dövlət tərəfindən güya müsadirə olunub və Elvin İsayev demək mühacirlər üçün müvəqqəti yer var, ümumi yer var, saxlanılan yer SİZO deyirlər, orada saxlanılır. Əlbəttə ki, ayın 9-unda onun məhkəməsi olacaq və onun məhkəməsinə baxılacaq təzədən, yəni apellyasiya məhkəməsi olacaq. Mən arayış üçün demək istərdim ki, bəli, Elvin İsayev həbs olunub və Elvin İsayevi çox vaxt onun indiki o həbsi saxlanması bir neçə cürə izah edirlər. Amma insanlar bilməlidir. Dövlətdə oturub, bir dövlətdə kimsə əgər dövlətə qarşı əks təbliğat aparırsa, o insanlara qarşı bu və ya digər halda müəyyən güc tətbiq olunur. Elvin İsayevin bugünkü günə demək, bugünkü gündə onun çətin vəziyyətə düşməsi yalnız və yalnız, mən təkrarən demək istəyərdim ki, yalnız və yalnız onun azərbaycançılıq təbliğatı ilə bağlıdır. Yəni, hətta boz qurdu və mən yenə deyərdim, Elvin İsayev bunları bilməyib. Bilməyə Elvin İsayev bu tora düşüb. Və indiki o boğazdan yuxarı danışanlar var, ya gündə Elvin İsayevi tərifləyirlər, ya Azərbaycan xalqının, nə bilim, qəhrəmanıdır. Bütün bunlar bilməlidirlər. Əgər bugünkü gündə Elvin İsayevin hökumət qarşısında xahişini yalnız və yalnız Talış diasporası eləyir və eləyə bilər və yalnız Elvin İsayevi Azərbaycanda, Azərbaycana ekstradisiya etmək, yəni ora deport etmək, bu deportun qabağını almaq iqtidarında yalnız və yalnız Talış diasporasıdır və biz bu işdə demək gündəlik hərəkətdəyik. Yenə deyirəm sizə, məsələlər o qədər qarışıqdır ki və Elvin İsayevi o qədər Rusiyada pis qələmə veriblər ki, onun xarici kəşfiyyata qulluq edən TV kanallarla əməkdaşlığı və ora müəyyən hətta pul köməkləri göndərməsi hökumət dairələrini çox hiddətləndirib. Mən bunu sizin yadınıza salmaq istərdim və bunu demək istərdim. Ona görə də çox sözümü uzatmaq istəmirəm. Ona görə ki, elə bilirəm ki, bəzi insanlar artıq başa düşdü nə demək istəyirəm və xahiş edərdim ki, sizdən biz Talış Muğam Muxtar Respublikasının hazırki mühazir həyatını yaşayan
bir respublikanın prezidentini kimi bu məsələyə öz fikirlərinizi demək bəyan edirdiniz və bir neçə halda bura aydınlıq gətirəydiniz. Buyurun. Hörmətli tamaşaçılar, dinləyicilər, əziz Zabil Bolin, sizin Elvin İsayev barada dediklərinin bir çox məqamları ilə mənim razı olmamağımı qəbul edin, xahiş edirəm, rica edirəm sizdən. Ona görə ki, bir çox məqamlar var ki, elə hamımız oradan buradan dinləyirik, eşidirik, qiymət veririk. Əvvələ Elvin İsayev kimdir? Elvin İsayev 10 minlərlə, 100 minlərlə, bəlkə də milyonlarla Azərbaycandan vətəni qoyub köç eləmişlərdən biridir. O da istəyir, o öz vətənində yaşasın. O da istəyir, öz vətənində normal, xoşbaxt həyat qura bilsin. O da istəyir, öz vətənində normal bir dövlət quruculuğunda iştirak eləsin və o dövlətin yaratdıqlarından bəhrələnsin. O da istəyir, Azərbaycanda dövlət idarəçiliyini qəsb edən ailə ümumiyyətlə, əvvəl-axır bir ağla gələrək hakimiyyəti özlərinin yazdıqları konstitusiyada göstərilən kimi hakimiyyətin mənbəyi olan xalqa qaytarsınlar. İstəyir bunlar. Ancaq hər kəs istəyinə doğru bir yolla hərəkət edir. Elvin də indi bugün seçdiyi yol, bacardığı usul, qayda onu bilib, onunla da hərəkət edir. Elvin İsayev barada Rusiya dövlətçiliyinə qarşı və yaxud Rusiyanın hazırki hakimiyyətinə qarşı hər hansı bir formada çıxışları haqqında heç kəs, heç nə deyə bilməz. Elvini bu məsələdə günahlandırmaq da mümkün deyil. O həmişə Rus dövləti haqqında, Rusiya Federasiyasının hazırki hakimiyyəti barədə söhbət eləyəndə sevə-sevə, həvəslə danışır. Çünki onu hesab eləyirdi ki, o Rusiyaya sığınıb, Rusiya dövləti ona sığınacaq verib, ağır məqamlarda ona sahib çıxıb, arxa durub və onun özünün, ailəsinin, həyatının təminatlı şəkildə qurulmasında ona gözəl imkanlar yaradır. O minnətdarlıq hissini heç vaxt itirmir Rusiyaya. Sadəcə burada hesab eləyirəm ki, əgər Rusiyada hakim dairələrdə belə bir fikir formalaşıb ki, Cüye Elvin hansısa xarici dövlət kəşfiyyatının idarə etdiyi qurumlarla əlaqaya girib, bu da nöqsanlıdır, mən hesab edirəm ki, səhv fikir. Elvin İsayev heç bir xarici dövlət kəşfiyyatına xidmət edə bilməz. Heç maliyyələşdirilməsi barədə də kiçik bir işarə də, məlumat da yoxdur, bax, mümkün olan da deyil. Ona görə bir məqam qalır, bəli, o Azərbaycanda hazırda hakim ailənin Azərbaycanda dövlət idarəçiliyini ələ keçirtmiş tayfanın, regionun, o hansısa qrupların nümayəndələrinə qarşı kəskin, qatı çıxışlar edir. Mənim yadıma gəlir, mən Elvinin demək olar ki, bütün video roliklərinə, blogger kimi onun göstərdiyi fəaliyyəti diqqətdə saxlamışam, izləmişəm. Bəzən söhbətlərimiz də olub onunla. Və hesab eləmişəm ki, həddən ziyadə kəskinliyə də yer vermək heç də yaxşı hal deyil. Lakin o onun seçdiyi yoldur. Onun çox qəribə bir fikri var. O müxtəlif adları çəkərək bildirirdi ki, mən bunların haqqında danışmağı özümə sığışdırmıram və düz də deyirdi. Lakin ona görə danışıram ki, bunlar hakimiyyət idarəçiliyində iştirak edirlər. Hakim olmaq iddiasındadırlar, vəzifədə olmaq iddiasındadırlar. Əgər bunlar dövlət idarəçiliyində iştirak edirlərsə və ictimai siyasi həyatın müəyyən sahalarında söz sahibidirlərsə, deməli, bir Azərbaycan, onu da bildirim ki, Elvin heç vaxt Azərbaycan
Respublikasının vətəndaşı olmayıb. Ancaq orada doğulub, orada müəyyən yaş həddinə qədər yaşayıb, ona görə də vətəni özünkü sayır və onun taleyinə biganə deyil. Və ona görə də hesab edir ki, Azərbaycanın ictimai siyasi həyatında, dövlət idarəsində iştirak etməyə cəhd edən hər bir insan, hər bir fərd tənqid oluna bilər və olunmalıdır. Vətəndaş tərəfindən onun nadüz hərəkətlərinə kəskin reaksiyalar da verilə bilər və Elvin də bunu edib. Başqa heç bir onun səhvi olmuyor. Bütün bu gedən prosesləri mənim qənaətim belədir ki, Rusiya Federasiyasının ən yüksək dairələrində heç kəs istəməzdi ki, Rusiya dövlətçiliyinin imicinə hansısa formada bir ləkə dəysin. Ancaq bugün Elvin İsayevə qarşı edilən bütün hərəkətlər Rusiya Federasiyasının konstitusiyasına, dövlətçiliyi ənənələrinə, onun hörmətinə, imicinə böyük zərbədir. Və bu zərbə barədə artıq çoxları eləcə, biz də danışmaq məcburiyyətindəyik ki, bu nöqsanları göstərək. Bəlkə Rusiyada hesab edirik ki, olmaya bilməz ki, hakimiyyət qurumlarında ağıllı insanlar olmasın. Onlar Elvin Musayev şəxsində qanunların pozulması, ümumiyyətlə birinci vətəndaşlığı aldığı ölkədə Rusiya dövlətinin, Rusiya adında ölkənin titul xalqının, Rus xalqının nümayəndəsi ilə ailə həyatı qurmasını, iki övlad sahibi olmasını, Rusiyada mülkiyyət sahibi olmasını və s. daha konstitusiya ilə qorunan onun hüquqlarını dövlət səviyyəsində hansısa hakim dairələrin pozması kimlərinsə sifarişi olmadan mümkün deyil və ola da bilməzdi. Mümkün deyildi ki, Elvin İsayevin haqq və hüquqlarının pozulmasında Rusiya dövlətinin idarəçiliyini əlində saxlayan hakim dairənin ən yüksək səviyyəsində razılıq olmasın. Bu mümkün deyil. Və hesab edirəm ki, bugün kimlərdənsə istifadə eləməklə yol verilən bu böyük nöqsanı özlərindən kənar eləmək üçün Rusiyanın hakim dairələri müəyyən cəhdlər eləyirlər. Ancaq bütün hallarda yenə sual çıxır ortalığa. Rusiya hakim dairələrinin, Rusiyanın ən yüksək məqam sahibləri, ixtiyarı və icazası olmadan heç kəs cəsarət edib öz vətəndaşına qarşı, öz normal vergi verən ölkə nümayəndəsinə qarşı bu qədər konstitusiyadan tutmuş bütün qanunlara qədər bənd-bənd poza bilməzdi. Və Elvinə münasibətdə bunlar pozulur, məhkəmə biganəlik göstərir, məhkəmənin biganəlik göstərməsi, məhkəmə hakimiyyətinin müstəqilliyinə zərbədən çox məhkəmənin ən yuxarı dairələrdə idarə olunmasına bilavasitə böyük bir işarədir və Rusiya dövləti üçün hesab edərdim ki, böyük ləkədir. Qaldı elçinin kimliyi barədir. Elçin söhbətində məlumdə dedi. Elvin, bağışda üzr istəyirəm. Elvin bir Rusiya vətəndaşı olmaqdan da daha çox doğulub müəyyən yaş həddinə qədər yaşadığı Azərbaycanı sevgisindən də danışmaq lazımdır. Bu, o çox istəyir ki, onun vətəni də çiçəklənsin. Vətənində bütün insanlara, millətlərə, xalqlara yüksək səviyyədə hörmət olunsun. O da Talış xalqının nümayəndəsi kimi bu hörməti hiss eləsin. Onun öz millətinin təəssüfü çəkməsi haqqı və hüququ var. Soyqırım təkcə
xalqların, millətlərin fiziki mənfi ilə həyata keçirilmir. Elvin də başa düşür ki, onun mənsub olduğu talış xalqı dilindən məhrum olsa, dilin unutdurulsa, dilində danışmasa, dilində öz rüzgarın qurmasa, öz həyatın qurmasa, dilində balaları təhsil almasa, dil öləcək və talış xalqı da öləcək. Məyər Azərbaycan, Azərbaycanın titul xalqının, onun hakim dairələrinə, talış xalqının soyqırımı bu qədər mi lazımdır? Bütün bir xalqa qarşı qətl törətmək, bəli, dilin ölməsi millətin, xalqın qətlidir. Qətl törətmək, onu məhv eləmək, sıradan çıxartmaq, bu soyqırımların ən acısıdır, ən ağrıdır. Görə-görə millət məhv olur. Millətin övladları da bilavasitə məcbur edilir ki, bu soyqırımda iştirak eləsin. Elvin hərdəm, həmişə yox, hərdəm öz millətinin varlığını da yadına salırdı. Və usyan edirdi ki, bəli, mənim millətim də yaşamaq haqqına malikdir. Yaşam haqqı isə onun dili iləndir, hazır ki məqamda. Və dilin, onun dilinin, dilində təhsilin olması, millətin yaşaması üçün müəyyən formalarda, heç olmasa bu dilin hansısa məqamlarda istifadə olunmasına şərait yaradılmaması onu da ağrıdırdı. Və ürək ağrısı ilə o deyirdi, bəli, talışlara muxtariyyət lazımdır. Muxtariyyət nə deməkdir ki? Muxtariyyət o deməkdir ki, talış xalqı ən azı heç olmasa kiçik məsələlərdə mədəniyyətinin, təhsilinin, iqtisadi həyatının, güzəranının qurulmasında müəyyən ixtiyarlara sahib olsun. Bir millətin yaşaması üçün minimum haqdır. Özün bizə qardaş sayanlar, mən demirəm Azərbaycanın hakim dairələri. Azərbaycanın müxalifəti, özünü müxalifət sayanları, Azərbaycanda qeyri-hökumət təşkilatları, hüquq müdafiəçiləri, insanların hüquqlarının müdafiəsində iştirak eləməyi özlərinə vəzifə borcu sayanların hamısı talışın yaşamı məsələsində qəddarcasına, düşməncəsinə talışa münasibət bəsləyir. Elvin bunları görmürdü. Görürdü. Hərdən çox az-az məqamlarda o bunları dilə gətirirdi. Ancaq ümumilikdə o Azərbaycanın xoşbaxtlığı, dövlətinin normal idarə olunması haqqında düşünürdü və bu məsələlər haqqında danışırdı. Bu məsələlərdə maniçilik törədən insanların adlarını çəkirdi və o adları haqqında öz fikirlərini söylürdü və bu tamamilə onun ixtiyarında olan haqqı idi, o haqqından da səmərəli istifadə edirdi. Kim deyə bilər ki, Rusiya dövləti Azərbaycanın ən yuxarı məqamlarından gələn sifarişi icra eləməyib? Heç kəs bunu deyə bilməz. Şəxsən mən təsdiq edirəm ki, bu həqiqətən belədir. Və sosial şəbəkələrdə öz ilk münasibətimi də bu formada göstərmişəm. Və bunları açıq formada demişəm, adlar da çəkmişəm və tamamilə öz fikrimin üzərində qalıram. Bugün başqa adlar çəkilir. Mən bugünkü verilişdə Zabil Bol istəməzdim ad çəkəm. Ona görə adlardan biraz kənar gedirəm. Kimlərinsə adı çəkilir, hallanır və mən belə hesab eləyirəm. Və həqiqətən də belədir ki, həmin ən yüksək məqamdan Azərbaycandan gələn sifarişin sahiblərini gizlətmə, ictimai fikirdən gizlətməyə cəhdlər var. Kimlərin üstündə bu baş vermiş qanunsuz əməllərin ağırlığını ötürməklə onları xilas eləmək istəyirlər. Mən bunların heç biri haqqında danışmaq istəməzdim və mən ən çox istəyirəm ki, dünyanın ən nəhəng, hörmətli dövlətlərindən biri olan Rusiya Federasiyası öz dövlətçilik ənənələrinə sadiq duraraq ona olan hörmətə ləkə salmasın.
imkan verməsin ki, onun imicinə, onun adına bir insanın taleyi bəzən dövlətçilikdən də yüksəkdə durmaq ənənəsinə həmişə dilə yətirib danışan bir dövlətdə indi həmin insanın, ona sığınan insanın, ona sığınan bir qanunlara hörmət edən, onun qanunlarını sayıb, onları daim icra edən bir vətəndaşını mənasız yerə qurban versin. Mən istəməzdim. Və bugün bu müraciətlə bir daha Rusiya Federasiyasının prezidenti cənab Vladimir Vladimirovça yazılı müraciət eləmişəm, şifahi də müraciət edirəm. Elvin İsayeva olan bu qanunsuz təzyiqlər dayandırılsın və onun azadlığına ən yüksək səviyyədə, ən yüksək məqamda qərar verilsin. Mən belə hesab edirəm. Elvin Baradöz fikirlərimi ifadə edə bildim. Çox sağ olun. Çox gözəl. İstərdim ki, sizin fikrinizə tam aydınlıq gətirmək üçün, tamaşaçılar üçün. Bir sual da, həm sual da, həm də bu mənim öz fikrimdir. Cənab Prezident, sizə elə gəlmir ki, siz, məsələn, bir həm bir fərd kimi, həm bir siyasi xadim kimi Azərbaycan cəmiyyətində məxsusi mübarizə rolunuzla məşhursunuz. Və siz ümumən Azərbaycan naminə ikinci bir talış tapmaq olmaz ki, bizim regiondan o qədər bütün öz varlığını, bütün öz enerjisini, bütün öz olan qalanını, mən hətta onu deyə bilərəm ki, Qarabağ müharibəsinin ilk başlanğıc dövründə mənim yadımdadır ki, siz öz evinizin soyuducusunu satmışsınız və bu pulla patron almışsınız avtomat üçün, yəni Qarabağda döyüşən talış balları üçün. Yenə də bunu deyirəm. Bunları mən deməkdə məqsədim odur ki, sizdən şəxsən öyrənim, siz bunu deyəsiniz. Cənab Prezident, axı sizcə bugünkü gündə bizim o talışlar ki var, onlar ki müxalifətlə, belə deyək də, müxalif yönlülərlə birləşib Azərbaycanı qaxilas eləmək yolunda mübarizə aparırlar və nə dərəcədə olar, əgər bu mübarizə qalibiyyətlə nəticələnsə və siz bilən, sizin təcrübəniz, sizin biliyiniz, sizin elminiz, sizin uzaq görənliyiniz bizə nə deyir, bir axsaqqal kimi, bunlar o nəticəni əldə eləyəndən sonra bizim talış xalqımızın problemləri həll olunacaqmı? Və sizcə, siz belə bir mübarizə yolunu düzgün sayırsınızmı? Buyurun. Mən qısa bir misalla sizin verdiyi suala aydınlıq gətirmək istəyirəm. Azərbaycan Respublikasında Müsavat Partiyası var. Deyilənə görə yaşı 100-dən də çox qədim partiyadır. Devizi, şuarı, insanlara hürriyyət, millətlərə azadlıqdır. Bunu onlar deyirlər, hər yerdə yazırlar, şuar kimi səsləndirirlər. Bir faktı da deyim sizə, bizim məlumata görə, Azərbaycan Respublikasında bu dəqiqə bir neçə yeni müsavat, yəni müsavat belə adlar var. Əsas partiya Müsavat Partiyasıdır. Müsavat Partiyası müxalifət partiya kimi həm də Avropa siyasi liberal partiyalarının ittifaqının üzvidir. Deməli, bu liberalizmi qəbul edən bir siyasi təşkilatdır. Bugün mən sosial şəbəkələrdə həmin partiyanın başqanının çox bir maraqlı yazısı yayılmışdı və mənə də qismət olduğunu oxumaq, hərçənd ki, mən həmin Arif Hacıyevi hələ onun prezident aparatında hansısa bir şöbəyə rəhbərlik elədiyi vaxtdan tanıyıram və onun kim olduğunu da gözəl bilirəm.
hansı millətin nümayəndəsi olduğunu da bilirəm və öz millətinə qarşı nə qədər haramzada olduğunu da bilirəm. İfadə üçün üzr istəyirəm, mən onu təqdir etmək istəmirəm. Bir insan ki, öz milli mənliyindən imtina eləyir, ona bizim xalqın içərisində, başqalarını da deyə bilmərəm, haramzada deyirlər. Bəli, nəslini itirən haramzadadır. Haramzada deyirlər və belə bir məsəl də türk dilində, Azərbaycanda geniş yayılır. Bu adam liberal təfəkkürlü güya Avropada hansısa biz indi müraciət eləyəcəyik həmin liberal dəyərlərə xidmət eləyən Avropa siyasi təşkilatlarını ki, bəs siz hansı dərəcədə bu adamı liberal dəyərlərə qiymət verən bir adam kimi, partiya rəhbəri kimi, bütövlükdə partiyanın özünü, yəqin ki, partiya rəhbəri elədirsə, onun sıravi üzvləri də onu tayidi. İdeyəcək bunlar hamısı bir yerdədirlər. Onla, bu partiya necə qəbul olunub həmin ittifaqa? Biz ondan maraqlanacağıq və hesab edirəm ki, həmin liberal dəyərlərə yüksək qiymət verən Avropa siyasi təşkilatları, partiyaları düşünməlidirlər ki, onların sıralarında, yanlarında faşist təfəkkürlü bir partiya da var. Mən müsavat haqqında bu misalı çəkməklə həmin Arif Hacıyevin fikrini də səsləndirir. O, bugün mənimlə dostluq olmaqda günahlandırdığı 43 nəfəri sosial şəbəkədə öz dostluğundan çıxmasını tələb edir. Və mənimlə dost olmaq istəyənləri və eləcə də mənimlə yaşayan, yanaşı Sahyanın adını çəkir. Qarabağ, Dağlıq Qarabağ Respublikasının prezidentin adını çəkir və gedib onlarla, mənimlə və onunla dostluq olmağı, onların şəxsi işi olmaqların nəzərə çatdırır. İndi bir partiya rəhbəri kimi partiya rəhbəridirsə, bunların iddiası böyüdür. Yəni ki, Azərbaycanda siyasi hakimiyyətə gəlmək vəsvəsini daşıyırlar. Ancaq mən onun tərsini düşünürəm. Hesab edirəm ki, o və bir çox imkanlı adamlar da, milyarderlər də var onların içərisində, hazırda bugünkü hakimiyyətin yüksək eşalonunda yer tutanların trolları funksiyasını, vəzifəsini öz üzərlərinə götürürlər və hələli bizə münasibətdə uğurla da onu həyata keçirirlər. Birindən soruşmaya heç yadıma düşməyən adam mənim adımı çəkir, təhqir eləyir. Obrusu mənim dostluğumda olanlarla dost olmaq istəmir. Digəri haradasa başqa yerdə, başqa formada çıxışlar eləyərək onun üçün yaranan problemləri əsas problem yaradanların yox, məndə axtarmağa cəhd eləmələri, bunlar məndə belə qənaət yaradıb ki, bu adamlar imkanlı, həm maddi, həm ictimai, siyasi səviyyədə imkanları olmalarına baxmayaraq, onlar Azərbaycan iqtidarının trollarıdır. Bax, verilən sifarişlərə uyğun da müxtəlif adamlar haqqında, o cümlədən də mənim haqqında fikirlər söyləyirlər. İndi biz təsəvvür eləyək bir anlıq. Mənim digər o həddən ziyadə Azərbaycançılıq deyib, Azərbaycançılıq pərdəsi arxasında gizlənən qatı millətçiliyə xidmət eləyən talışlarım. Qurban olum sizə. Təsəvvür eləyin sabah Arif Hacıyev oldu Azərbaycanın prezidenti. Allah eləməsin. Laf Allah eləsin. Ha. İndi ki, bizim talışlar bunu istəyirlər. Allah eləsin. Azərbaycanda nələr baş verər? Hələ Qarabağ, Dağlıq Qarabağ, bütün Qarabağ demək olar ki, Dağlıq Qarabağlıların əlindədir. Bugün o icmanın rəhbəri, o icmanın hörmət elədiyi adamı adamla dost olmağı təhqir özünə sayır. Hələ özündən danışmıram. Sabah o Qarabağı, o Qarabağlılarla bir yerdə necə Azərbaycana gətirə bilər, qoşa bilər, Azərbaycan tərkibinə sala bilər və onu idarə eləyə bilər.
O xalq nə qədər etimad və etibar eləyər Arif Hacıyevə. Özümdən hələ danışmıram. Mən öz talış qardaş və bacılarıma Müsavat partiyasında və yaxud da ki, başqa bir misalla Azərbaycan Xalq Cəbhəsi partiyası barədə indi danışacağım. Əvvəl Müsavatla qutarım. Müsavat partiyasının başqanı deyirlər də, sədridir, sərdarıdır. Kimidirsə, bu başqan əgər bu fikirdədirsə, bu nə qədər Azərbaycanda başqa xalqların mənafeyini və maraqlarını qoruya biləcək, müdafiə eləyə biləcək, o xalqları idarə eləyə biləcək. Belə çıxır ki, ona əgər hakimiyyət, siz dediniz Allah eləməzsiniz, mən dedim laf Allah eləsin. Allah eləsin, ona görə deyirəm ki, onun ətrafında olan talışlar, ayılsınlar, düşünsünlər, əgər o hakimiyyətə gəlsə, başqaların demirəm, özümüz haqqında danışaraq. Biz talışlara onun münasibəti nə olar? Biz bayaqdan danışırıq talış xalqının siyasi aram, dinç asimilyasiyasından. Dilinin öldürülməsi, adının qadağan olunması ilə məhv edilməsindən, sıradan çıxarılmasından bir millət kimi soyqırma məruz qalmasından danışırdı. Arif Hacıyev kimiləri hakimiyyətə gəlsə, onlar bizi fiziki məhv eləyərlər. Bütün dünya da bunu bilir. Və bu günləri Dağlıq Qarabağ məsələsinin həllində niyə Azərbaycan ərazi bütövlüyünə maraq göstərilmir? Çünki bu cür düşüncə sahiblərin dünyanın hər yerindən görürlər və onlara insan taleylərinin, millət taleylərinin, xalq taleylərinin qızmasına imkan vermək istəməzdilər və istəmirlər. Başqa bir misal. Bizim talışlar Azərbaycan Xalq Cəbhəsi partiyasına daha çox etimad göstərirlər. Onun rəhbəri də artıq televizor diktoru kimi bütün televiziya kanallarından çıxışlar eləyir. Ədalətdən, insanlıqdan, demokratiyadan, liberal dəyərlərdən danışır və insanlara müxtəlif formada mübarizəyə səslənir. Ancaq mən bir misal çəkmək istəyirəm və bu barada sosial şəbəkədə yazmışdım, açansa fikirlərimi də yazmışdım. Həmin partiyanın bilavası da təsiri altında və onun demək olar ki, sahibliyi elədiyi Turan televiziyası var. Xaricdən fəaliyyət göstərir. Rəhbəri Qənimət Zahidovdur. Qənimət Zahidovun televiziyasında haqqında yalan, təhqirləri qoyuram bura, onlar onsuz da adət eləyiblər, təhqirlə danışmadan. Yalan, böhtan dolu bir müsahibə getdi. Cavab haqqı ilə çıxış imkanı istədim. Qənimət sahibim Zahidovun şəxsən mənə fikri bundan ibarət oldu ki, sizə televiziyada yer verməklə mənsub olduğum qrupun adına ləkə gətirəcəyəm. Nə olub? Biz hansı formada ləkə olmuşuq? Bəlkə sizsiz Azərbaycana ləkə. Və mən bugün bütün talışlara burada müraciət eləmək istəyirəm, Zabil Bolu. Əgər bir icazə versəniz. Buyurun, buyurun, biraz arxaya çəkilin, biraz arxaya və sizdən artıq dərəcədə xahiş edirəm. O Qənimət Zahidin sizin bu arada nə deyini mən bilmirəm. Ola bilsin, mən bunu izləməmişəm. Xahiş edirəm sizdən artıq dərəcədə. Ona necə cavab vermək istəyirsiniz, buyurun. Ekran sizin qulluğunuzdadır, o cavabları burada səsləndirə bilərsiniz, buyurun. Mən Qənimət Zahidova cavabı özünə verdim, eşitdi. Mən ona bircə dənə söz dedim. Dedim ki, 93-cü ildə Heydər Əliyevlə mənim görüşümdən sonra Heydər Əliyev bir istiqamətdən cavab eşitmədən, cavab imkanlarını məhdudlaşdırmaqla, bağlamaqla
bir nəfərin monoloqu ilə hakimiyyətdə olduğu bütün dövrlərdə 2003-cü ilin iyul ayına qədər aramsız olaraq, fasiləsiz olaraq Azərbaycan ictimaiyyətinin beyni Ələkrəm və onun ətrafında olan insanların separatçı olması barədə fikri doldurmağa çalışdı və buna nail oldu. Siz bu günləri bütün çıxışlarınızda mübarizə apardığınız istiqamətlərdə heydərizmin Azərbaycana vurduğu ziyanlar barədə danışırsınız. Ancaq Heydər Əliyevin fikirlərinə bizə münasibətlə həmişə öz sadiqliyinizi göstərmişsiniz və bu gün də göstərirsiniz. Əsl həqiqətdə separatizmlə məşğul olan, Naxçıvanda olanda, sonralar da Naxçıvana verilən, Naxçıvan Muxtar Respublikasına verilən konstitusiyon ixtiyarlarla, səlahiyyətlərlə separatçılığı edən Heydər Əliyev ola ola öz adını mənəm üzərimə qoydu və qənimət bəyə bildirdim ki, siz hamınız indi bilavasitə Heydər Əliyevin dediklərini təkrar eləməklə Heydərizmin ideologiyasının davamçıları olduğunuzu bu mənə televiziyanızda yer verməklə bir daha sübut elədiniz və hesab eləyirəm ki, siz hamınız bir yerdə heydərçilərsiniz və heydərizmi davam elətdirirsiniz. Bizə münasibətdə bu məxsusən daha qabarıq görsənir. Mən bunu qənimət sayədə bir daha təkrar edərək bildirirəm və məni öz qruplarına ləkə sayan insanlara, elə onun özü də daxil olmaqla hamısına bildirirəm ki, onlar bütün Azərbaycana ləkədirlər və Talış xalqına müraciət edərək bildirirəm. Azərbaycanda yaşayan bütün sosial təbəqələr, sosial qruplar, millət nümayəndələri əksəriyyəti Azərbaycan dövlətinin idarəçiliyində iştirak elədilər və öz bacarıqsızlıqlarını göstərdilər. Talış xalqı ta qədimlərdən dövlət idarə eləmək və dövlət qurmaq qabiliyyətinə malikdirlər. Əgər onlar hansısa qüvvələrlə, qruplarla bir yerdə Azərbaycan dövlətinin idarə olunmasında iştirak eləmək istəyirlərsə, ondansa hamısından yaxşı, Talış xalqı özü öndə olmaqla, ətrafına güc toplamaqla Azərbaycanın bütövlüyündə idarəçiliyini öz üzərinə götürsün. Artıq Azərbaycanda cəhbə təşkilatları kimi, müsavat təşkilatları kimi zahirən özlərin demokrat, liberal, insanpərvər göstərmələrinə baxmayaraq, faşist təfəkkürünə malik olmalarını əməlləri ilə bizə münasibətdə hesab eləyirəm ki, qabarıq şəkildə göstərirlər. Onların yanında durmaq, onlarla bir yerdə olmaq. Hazırda əksər talışlarımız Azərbaycanı çox sevir. O Azərbaycanı sevənləri daha da məğmun edəcək, daha da pərt vəziyyətinə salacaq, daha da peşman edəcək. Ona görə yenə də bildirirəm, bizlər hamımız, özümüz Azərbaycanın idarəçiliyində iştirak eləməliyik. Zabil bol, təsəvvür eləyin, Azərbaycanda 53 partiya var. Mən hesablamışam, 53 partiyanın böyük əksəriyyəti, bunların adlandırdığı kimi, Qərbi Azərbaycandan gələnlərin və Naxçıvanlıların rəhbərliyi altında Azərbaycan Respublikasının Ədliyyə Nazirliyindən qeydiyyata keçib. Talış adı ilə ümumiyyətlə bizim mahalın tərəfindən olan bir insan adı ilə partiya yeganə bir dənə varsa, o da bir dənə də iki dənə təşkilat varsa, onlar da özlərini qatı türkçü salan və türkçülüyü təbliğ edən iki nəfər üçün rəsmən qeydiyyata keçib. Talış adı ilə, ümumiyyətlə liberal dəyərlərlə bizim mahaldan daha partiya qeydiyyatdan keçmir. Nə üçün biz talışların da özlərini siyasi həyatda iştirakı üçün
təminat qura biləcək ictimai siyasi təşkilatları olmasın. Niyə buna imkan verilməsin? Rəsmi qaydada buna imkan verilmir. 25 ildir bu proses gedir. Vaxtı ilə deyirdilər ki, güya Azərbaycanda milli, hansı millətin bilmirəm, milli demokratik hakimiyyət olub. Həmin hakimiyyətin dövründə Talış Xalq Partiyasının rəsmə qeydiyyatı keçirtmək üçün Ədliyyə Nazirinə müraciət edəndə məcbur eləmişdilər ki, partiyanın adı dəyişdirilsin, Azərbaycan Xalqlarının Bərabərlik Partiyası olsun. Niyə Talış adında partiya qurmaq olmaz? Qoy hökumət pərəst olsun, iqtidar pərəst olsun, müxalifət yönlü olsun, mərkəzçi olsun, orta səviyyəli bir partiya olsun. Niyə buna imkan verilmir? Niyə edilən cəhdlər qarşısı alınır? Bizim Talışlar ki, hansı ki, özünə demokrat deyən qüvvələrin yanında onlara səmimiyyətlə inanırlar, hesab edirlər ki, onlar həqiqətən də həqiqi demokratiya quracaqlar Azərbaycanda, onlara xidmətdə, xidmət üçün dəridən qabıqdan çıxırlar, onlara üst tutub deyirəm, mənim əziz kinə boğularım, boylilər, siz səhv edirsiniz. Heç biriz, heç vaxt mənim qədər Azərbaycana xidmət eləyə bilməzsiniz. Mənə indi bugün verilən qiymət, özünə demokrat deyən adamı, adamın məni özlərinə ləkə sayan, mənimlə dostluqda olana dost olmaq istəməyən faşist təfəkkürü ilə formalaşmış həmin partiyalara xidmət sabah sizin də ümumiyyətlə bir insan kimi deyim, ya hansısa formada deyim, ictimai siyasi xadim kimi verilən qiymət məndən heç də aşağı olmayacaq. Daha yuxarı səviyyədə təqdirimiz qiymət olacaq. Bunu yaddan çıxartmayın. Mən istəməzdim bizim bolilər mənim qədər avlansınlar. Mən vaxtilə çox avlanmışam, inanmışam, səmimi olmuşam, hesab eləmişəm onların dediklərinin əməlləri bir olacaq. Ancaq onların heç birinin dedikləri əməlləri ilə eyni deyil. Bu qədər. Bu sizin etirafınızdır və bu sizin etirafınızdır və sizin təcrübəniz, həyat təcrübəniz bunu sizə göstərdi, siz də bir axsaqqal kimi bunu bizə tövsiyə elədiniz. Cənab Prezident, indi biz sizdən daha bir Talış barəsində soruşmaq istərdik. Azər Kazımzadə adlı bir Talış balası var, hərçənd ki, o da aldanmış təvakiblər silsiləsindən olan Talışlardandır. Yəni, o da özünü fəda edir müsavad xalq cəbəsi üçün. Səhərdən axşamacan o şit-şit statuslar yazmaqla, cürbəcür söhbətlər eləməklə. Axırda belə bəlli oldu ki, elə məhz bu Azər Kazımzadə də elə o qardaşımız, kiçik qardaşımız Elvin İsayev kimi bu cəbhəçilərin, bu müxalifət yönlülərin toruna düşdü və bugünkü gündə Almaniya dövlətində artıq o saxlanılıb və onun gələcəyi necə olacaq bilmirik. Hər halda siz Avropada yaşadığınız üçün istərdi ki, bu barada öz münasibətinizi bildirəydiniz. Mən Avropada yaşayıram və əsasən Almaniyadan və Hollandiya mühacir düşərgələrindən çox qəlb ağrıdan, ürək ağrıdan, həyəcanlı məlumatlar, xəbərlər alıram və çox narahatam. Əsasən də müsavatın və xalq cəbhəsinin rəsmi sənədləri ilə güya gəlib siyasi sığınacaq istəyən Azərbaycan vətəndaşları burada ağrı vəziyyətdədir. Bir çoxların aklında mənə çatan məlumata görə, ümumiyyətlə mətbuatda yayılan məlumatlara görə artıq
çıxış yolu özləri üçün tapa bilmədiklərindən intihar səviyyəsinə gəlib çatıblar. Azər Kazımzadə Avropaya gələndə ilk xəbər tutan biz olduq. Və bizə məlumat daxil oldu ki, o haradasa Almaniya aeroportundadır. Hamımız bir-birimizlə burada bizim tanış boylulara hamısı demək olar ki, əlaqə qurdu, onun özü ilə əlaqə yaratdı və nə eləmək, necə eləmək, hansı formada, hansı işi görmək barədə ona bizim tanış boyluları, bizim tanış qardaşlarımız, ola bilər başqaları da ona kömək elədilər və o özünü Almaniya mühacir təşkilatlarının idarələrinə təslim elədi, təqdim elədi. Ondan sonra mənə gəlib çatan məlumatlara görə o demək olar ki, biz tanışlarla əlaqəni kəsdi, aldığım məlumata, informasiyaya görə bəzi hallarda lab bizi yerli yersiz səbəb olmadan kimlərəsə xoş gəlmək üçün, kimlərinsə gözündə ucalmaq üçün, əslində ucalmaq deyil, alçalmaq üçün özündən çox-çox yaşlı, babası yaşında olan insanları, indiki məqamda deyim, lab mənim özümü təhqir eləyən müxtəlif statuslar, bu hərəkətlərinə görə özü bizdən uzaqlaşmağa, bizlə hər cürə əlaqələri kəsməyə çalışdı. İndi bizim heç bir əlaqəmiz və haqqında heç bir məlumatımız yoxdur. Hər gün isə onun haqqında danışırıq, söhbət edirik, aramızda müzakirələr aparırıq, taleyinə biganə deyilik, xeyli narahatçılıq keçirdirik, hesab edirik ki, onun səviyyəsinə enmədən biz onu müdafiə eləməliyik, ancaq onunla da, onun özü ilə də əlaqə qurmağa çətinlik çəkirik. Çünki o bizimlə hər cürə əlaqədən demək olar ki, könüllü olaraq şəxsən imtina eləyib və özünü güya demokratik qüvvələrin haqqında bayaq danışdığım demokratik qüvvələrin daha çox yanında olmasını sübut eləməyə çalışıb, cəhdlər eləyir və o cəhdlərin təsirindən də indi hesab edirəm ki, buraxdığı nöqsanlara görə ya üzləşdiyi problemə görə tam anlaya bilmirəm mən. Ancaq biz bir yana deyirik onun taleyinə, onun həyatı haqqında daima fikirləşirik, düşünürük. Öz balamız kimi hesab edirik ki, onu yaşadığı problemdən çıxartmaq lazımdır. Onun yəqin ki, arzu və istəkləri var, arzu istəklərinə çatması, qovuşması üçün əlimizdən gələni eləməyə cəhd eləyəcək. Ancaq gərək bir tərəfli olmur da, onun da istəyi olar. Əgər o bizi itəliyir, bizdən uzaq durmağa cəhd eləyirsə, bizim onun ona tərəf getməyimiz də alınmır. Çox ağrılıdır bizim özümüz üçün. İndiki məqamda Azər Kazımzadə ya Azər Kazımov bir problemi bizim ürək ağrımıza çevrilib, bizim üçün də bir problemə çevrilib və onun taleyinə bir yana deyilik, ancaq kömək eləməkdə çox acizim. Və acizim ona görə ki, o özü bunu istəmir, bizə yaxın durmaq istəmir, bizim yanımızda olmaq istəmir. Kimlərinsə yanında olmaq istəyirsə, bizim heç bir etirazımız yoxdur. İntina deyiləmir, nə qədər istəyir, desin olsun. Ancaq tək öz həyatını vura bilsin, tək problemlərdən xilas ola bilsin, canını qutara bilsin. Azər Kazımzadə, Azər Kazımov barada mənim bildiyim və düşündüklərim bu qədərdir, onları da sizə bildirdim. Çox təşəkkür. Allah təala onun qapısını açsın və qapını açmazdan əvvəl Allahdan bu əziz ayda diləyimiz odur ki, Allah təala ona ağıl versin, ona hidayət eləsin. Çox sağ olun. Mən istərdim ki, indi də Cəmil Hacıyev barəsində, görürsünüz də, səhərdən biz ancaq bizim əziyyət çəkən hal-hazırda bu və ya digər halda başqa-başqa ölkələrdə yaşayan, həm öz vətənində, həm başqa-başqa ölkələrdə yaşayan tanışların bugünkü gündə ağır həyatda ağır məqamlarını müzakirə edirik. Hələ ki, artıq yarım saatdan çoxdur bu söhbəti edirik. Yəni, biz hələ xoş bir söhbət
eləməkdən mərhumuq. Bu da ola bilsin ki, bir növ bizim xalqımızın taleyidir və bu taleyi də mən deyim ki, Allahın əlbəttə ki, taleyi insana Allah qismət edir və onu da deyim ki, hər bir insan çox zaman öz taleyini özü yazır, öz əlləri ilə. Necə ki, bizim xalq da bugünkü gündə demək olar ki, öz bugünkü ağır durumunda öz övladlarının, bəzi övladlarının buraxdığı kobud səhvlərinin nəticəsidir ki, bəhrəsidir ki, o yaşayır. Mən istərdim ki, Cəmil Hacıyev barəsində, Cəmil Hacıyevin də durumu yaxşı deyil. Yəni, o bu adamı, o sizinlə bir vaxtlar vuruşub, sizin əskəriniz olub, sizin komandiriz olduğunuz demək, briqadanın demək, o komandir batalini olub. İndi siz bunları çox gözəl bilirsiniz, şəxsən də Cəmili gözəl bilirsiniz, onun mənfi və müsbət keyfiyyətlərini də gözəl bilirsiniz. Bir-birinizə bir döyüşçü kimi də hörmətiniz var, həm də bir talış kimi. İstərdim ki, Cəmil Hacıyevin barəsində və onun mümkün durumu barəsində də öz fikirlərinizi bildirəydiniz. Buyurun. Zəmin böyle, hörmətli dinləyicilər və əziz xalqım, təkcə bizim o haqqında danışdığımız insanlar, o cümlədən də Cəmil ya Cəbrail Hacıyev yox, bu dəqiqə Talış qalqının onlarla, yüzlərlə övladları problemlərlə üz-üzə qalırlar. Kimə müraciət eləsinlər, hara müraciət eləsinlər, bir də tapa bilmirlər. Bu günlərdə mən dönə-dönə məlumatlar alıram ki, vətəndaş həyatını qura bilməmək səbəbindən ölkədən çıxmaq üçün, ölkəni tərk eləmək üçün yollar axtaran onlarla, yüzlərlə bizim talış balalarımız var. Düzdür, mənə irad tutarlar ki, Azərbaycan əhalisinin talışlardan başqa qalan millətlərin nümayəndələri də eyni ağır vəziyyəti yaşayır. Heç bir etirazım yoxdur. Həqiqətən ağır həyatı hamı yaşayır. Talışlar da yaşayır. Ancaq o birilərinin həyatı haqqında yaşayışı barədə kimlərsə düşünürsə, Talışların həyatı haqqında heç kəs düşünmür. Mən qısa bir misal çəkmək istəyirəm. Cəbrail Cəmil, indi onun əsr rəsmi adı Cəbraildir, biz həmişə Cəmil demişik. Mən burada Cəmil olaraq da onun haqqında danışacağım. Cəmilin haqqında danışmamışdan qabaq bir məsələni sizin efirdən səsləndirmək istəyirəm. Fəxrəddin Abbasov Azərbaycan Dövlət Təhlükəsizlik Xidmətinin təcridxanasındadır. Artıq 7-ci aya keçir. Dünən onun həbsindən bir il ötdü. Təsəvvür eləyin, bu fikri nəyə görə səsləndirəcək? Çünki bizə irad tuturlar ki, Azərbaycanın bütün əhalisi eyni dərdi yaşayır. Təkcə talışlar deyil. Mən isə bir misal çəkmək istəyirəm və misalla bildirmək istəyirəm ki, elə deyil. Fəxrəddin Abbasov barədə hüquq müdafiəçisi funksiyalarını, öhdəliyini öz üzərinə götürən bir Azərbaycanda olan hüquq müdafiə təşkilatı bir kəlmə söz deməyib. Fəxrəddin Abbasov insan deyil, Azərbaycan vətəndaşı deyil, Talış olduğuna görə, talışa haqlar istədiyinə görə özünüzə demokrat deyə, özünüzə insan hüquqlarının müdafiəçisi deyə, hüquq müdafiəçisiz kimi çörək yiyən burnunuzdan gəlsin, haramız olsun. İstir Azərbaycanda, istir Azərbaycandan kənarda bir hüquq müdafiə təşkilatı, bir qeyri-hökumət təşkilatı Fəxrəddin Abbasovun adını çəkməyir. Ona görə ki, özündən bilmirlər. Bayaq elədiyimiz söhbətin davamı olaraq bildirmək istəyirəm ki, əgər hər hansı bir talış onların xidmətində duranda onun haqqında danışmağa cəhd edirlər. Öz milli mənsubiyyətindən imtina elədiyi təqdirdə ona doğma kimi yanaşırlar. Özünə sidq ürəklə talış deyib talışın taleyinə bir yana durmayan, bir yana qalmayan
bir Azərbaycan vətəndaşına Azərbaycanda dövlət qurumların demirəm, hökumət qurumların demirəm, qeyri-hökumət təşkilatlarının, siyasi partiyaların biri də yaxın durub kömək eləmək istəmir. Ancaq mən çox şadam ki, Cəmil Haciyevin məsələsində ən azı heç olmasa Azərbaycan xaricində olan nəyən qədər aydın təsəvvürə malik olan insanı keyfiyyətləri hələ itirməmiş qurumlar və insanlar onun taleyinə bicana qalmadılar. Onun taleyində iştirak eləməyə çalışdılar. Ən azı ona görə ki, o Qarabağ müharibəsinin qazısıdır, belə deyirlər. Qarabağ müharibəsi azdır. Cəmil Haciyev haqqında mən haradasa nəyən qədər bir saata yaxın çıxışım da olub, danışmışam. O həm də Azərbaycan Respublikasının müstəqilliyi uğrunda gedən mübarizələrdə döyüşüb, zədə alıb, zərbə alıb, təsarət alıb, şikəstidir, yanvar şikəstidir. 90-cı ildə 19-20 yanvar hadisələrindən sonra meydanda özünün bugün döşün döyüb, özlərini qəhrəman kimi xalqa sırmaq istəyənlərin biri də meydanda qalmayıb, qaçıb gizlənəndə Cəmil Haciyev və digər talışlar, Lənkəranlılar meydandaydı və Azərbaycanın o vaxtki səsin, sədasın bütün dünyaya çatdırırdı. Və 6 saatlik döyüşdə şəhərdən, yaşayış məskənindən kənarda döyüşdə Cəmil Haciyev həbs olundu, zədələr aldı, yaralar aldı, xəsarət aldı və yanvar şikəstidir. Qarabağ müharibəsini qoyuram qırağa. Bu, Azərbaycanın müstəqilliyi naminə onun apardığı mübarizənin ona vurduğu zərbə idi. Siz demiş ki, biz öz taleyimizi Azərbaycan naminə müəyyənləşdirdik. Azərbaycana özümüzü qurban verdik. Əvəzində isə bugün Azərbaycan hakimiyyəti Cəmil Haciyev üçün torba tikir, loru dildə desək. Onu həbs eləmək istəyir. Onu cəzalandırmaq istəyir. Nədir, nədir? Cəmil Haciyev yaşının bu ixtiyar vaxtında hesab eləyir ki, hansısa formada Talış xalqının həyatında ictimai-siyasi mübarizəsində iştirak eləməlidir. İctimai-siyasi təşkilatlarında o da yaradılmasında, qurulmasında iştirak eləməlidir. Bayaq mən fikrimi bildirdim. Talış adına, Talış xalqının hər hansı bir təşkilatının qurulması tabudur. Qurulması üzərində tabu qoyulub, qadağan qoyulub. İcaza verilmir və cəmi cəzalandırılmalıdır. Hansı formada? O formada ki, Azərbaycanda hakimiyyətdə olan bugünkü tayfanın öz vətənlərindən gətirmək qayda qanunları var. Şərləmək, böhtən atmaq, ləkə yaxmaq, üzə durdurmaq, üzə saxlamaq, insanları bir-birinin qarşı qoymaqla ləkələmək, şərləmək və həbs eləmək, cəmiyyətdən kənarlaşdırmaq, başqalarının ürəyinə xof salmaq, qorxu salmaq və hesab edirəm ki, Azərbaycanın bugünkü hakim elitası, hakim dairələri buna müəyyən qədər nail olub. Ən ağrılı, acılı hal odur ki, Cəmil Haciyev 93-cü ildə Avqust ayının axırlarında harda həbs olundu? Haramı düzündə. Füzuli ilə üzbəyüz döyüş mövqelərində. Beyləqanın ətrafında. O vaxt onun kürəyindən avtomat qundağı ilə zərbə vurub yerə yıxıb, əllərin qandallayıb Bakıya apardılar. Və o torpaqların da əksəriyyəti
Elə bil imtina elədilər, verdilər Qarabağ müharibəsini qurban kimi Qarabağlılara, Ermənistana. İndi isə təxiratla danışırlar. Cəmil Hacıyev vuruşduğu yerdə həbs olundu. Döyüşdüyü yerdə həbs olundu. Harada? Füzuli ətrafında. İndi kim onu tutdurur? Füzulidən olan, Lənkəranda polis rəisi olan və yaxud yenə də həmin bölgələrdən olan məhkəmə sədri vasitəsilə həbs olunmaq. İctimaiyyətdən, öz ailəsindən, elindən, obasından yenə uzaq salınmağa cəhdlər olunur. Bu da bizə verilən qiymət. Bu da bizə edilən hörmət. Bugün özünə demokrat deyən qüvvələrin yanında onlara xidmətdə faraqat duran talışlara üst tuturam. Cəmil qədər siz eləyə bilməyəcəksiniz. Heç vaxt. Heç nə eləyə bilməyəcəksiniz. Cəmilə verilən qiymət vaxt gələcək sizə də veriləcək. Və sizin də taleyizdə belə məqamların olmayacağı istisna deyil. Vaxt gələcək sizi də ləkə sayacaqlar. Əli Kərimli ilə və yaxud da ki, Qənimət Said ilə bir cərgədə durmağı ləkə sayacaqlar. Ancaq özləri artıq bütün Azərbaycana, bütün ölkəyə ləkəyə çevriliblər. Və öz torol xidmətləri ilə həqiqi Azərbaycan sevər cəmil kimilərə sadəcə onları qurban verməklə mane olmağa çalışırlar. Ona görə də bir daha mən bütün demokrat ruhlu, demokratik Azərbaycanı görmək istəyən tavuşlara müraciət edirəm. Bəncə bilirsiniz. Gözəl arzudur. Hesab edirsiniz ki, demokratik Azərbaycanda tavuşlara da hansısa haqlar, hüquqlar tanınacaq. Mən buna inanmıram. Ancaq hesab eləyək ki, elədir. Onda gəlin belə ilə edək. Biz özümüz Azərbaycanda o demokratiyanı quraq. Özümüz Azərbaycanda demokratiyanı qursaq, həm də özümüzün yaşamını təmin edə bilərik. Niyə deyiləməyək? Kimlərdən əskiyik? Və hansı səviyyədə və nə qədər bizim buna haqqımız çatır? Sağ olun. Bir axırıncı sualım da var sizə. İstərdim ki, burada bir iki sualı bir yerə birləşdirib qısa formada, yəni konkret bizə cavab verəydiniz. Bizə deyəndə ki, talış əhli bu cavabı sizdən gözləyir. Bildiyiniz kimi, Azərbaycanda artıq demək, belə deyək də, hökuməti ötürmək prosesi gedir. Yəni, bu Paşayevlər klanı, bunların başında da Mehriban xanım Əliyeva deyirlər də, bunların lideri budur, belə deyirlər. Ki, hökumətə gəlmək şansı var, yəni nəzərə alsaq ki, uzun müddətdir, bir aydan çoxdur, ya iki aydır artıq ölkə prezidenti İlham Əliyev gözə görünmür. Onun xəstələndiyi bilinir, ağır vəziyyəti ağır olduğu bilinir. Yəni, o bundan sonra ya artıq öz funksiyasını yerinə yetirə biləcəyi iqtidarında deyil. Yəni, olmadığını deyirlər. Belə söhbətlər gedir. Və bununla da vitse-prezidentin hökumətə gəlməyi planı var. Məsələ bunda gedir ki, mən sizdən iki məsələni ayırt eləmək istəyirəm və istəyirəm ki, bunu xalqımıza çatdırarsınız. Birinci məsələ, əgər Azərbaycanda indiki dövrdə belə deyilən halda Paşayev klanı hökumətə gəlsə, talış məsələsi hansı səviyyədə həll oluna bilər? Bilinirsiniz ki, bizim talış məsələmiz həll olunmuyor, bu prezident var. 93-cü ildə Ali Sovetinə müraciət olunmuşuq, eləmişik, indiyəcən cavab yoxdur. Tüm dünya bunu bilir, bu bir. Və xalqımızın indiki bir millət kimi yaşam haqqı təmin olunmayıb, olunmur, hələ də qalıb. İkincisi, biz talışlar bu məsələdə hansı mövqeyi tutmalıyıq? Buyurun.
Yəni hökumət dəyişikliyi məsələsində. Əvvəla Azərbaycanda artıq dövlət dağıdılıb. Nə mənada deyirəm, dövlət dağıdılıb. Azərbaycan dövlətçiliyinin əsasını təşkil quran, yaradan, onu hifz eləyən Azərbaycan konstitusiyasıdır, əsas qanunudur. Əsas qanununa o qədər dəyişikliklər edilib, əlavələr edilib ki, artıq o konstitusiya öz mahiyyətini az qala itirmək üzrədir. Ən əsası birinci ona görə ki, konstitusiyada yazılıb ki, Azərbaycan dövlətində, Azərbaycan dövlətinin mənbəyi xalqdır. Artıq xalqdan alınıb. Bu 2003-cü ildən hələ çox əvvəl, 98-ci ildən hesab eləyək ki, xalqdan alınıb, Azərbaycanda konstitusiyanın əsaslarına görə xalq öz dövlətinə sahib çıxmaq üçün onun hakimiyyətini seçməlidir. Seçki sistemi, seçki sisteminin münsifi, münsifliyi ləğv edir. Yoxdur dövlət. Sadəcə bir qrup hakimiyyət, hər nə hakimiyyəti bir qrup tayfa insanları ələ keçiriblər və onlar öz aralarında hesablayırlar ki, kimi hara qoysunlar, necə eləsinlər, konstitusiyada hansı dəyişikliklər aparsınlar və kimi hakimiyyətdə saxlasınlar, kimi uzaqlaşdırsınlar. Məsələ belədir ki, Azərbaycan dövlətçiliyi müstəqilliyini də itirir. 2003-cü ildə məlum oldu ki, İlham Əliyevin prezident olması üçün ən aşağısı 3 dövlətin razılığı lazımdır. Zabir Bolu, indi nə dəyişib ki? Heç nə dəyişməyib. Əgər İlham Əliyevin səhəti imkan vermirsə, yerinə birinci vitse prezident gələcəksə, və ya dediyim konstitusiya dəyişikliklərin artıq buna nail olurlar. Bunu eləyə bilərdilər, eləyə bilmirlər ona görə ki, hansısa Azərbaycanın haqqı və ixtiyarlarını dövlətlərə veriblər, o dövlətlərin razılığı olmalı. Harada görsənib ki, prezident bir tərəfdə qalır, prezidentin həyat yoldaşı, vitse prezident başqa dövlətin rəhbəri tərəfindən ad günü münasibətindən təbrik olunur, ona məxsusi mesajlar verilir. Bu artıq hər şeyin həll olunması deməkdir. Yəni ki, Azərbaycanın bu dəqiqə ixtiyarı əlində olan dövlətlərin biri razılıq verib, digəri qalıb. O digəri də Türkiyədir. Türkiyədə razılıq versə, heç kəs Zabil Boli nə məndən, nə Azərbaycanda olan o halal zəhməti ilə dolanan, vergi verən vətəndaşından soruşulmayacaq. Bu iki dövlət, bəlkə də üçüncü bir dövlət də var, razılıq versə, icazə versə, bu proseduru həyata keçirəcəklər, İlham Əliyev əvəzinə Mehriban Əliyev olacaq. Və Azərbaycanda mən bu başdan deyirəm, onlar başqa formada idarəçiliyi tanımırlar, bilmirlər, savadları da yoxdur, bacarıqları da yoxdur. Ən əsası, istəkləri yoxdur. Talancılıq, bütün Azərbaycan əmlakına, varidatına sahib olmaq, hamısını asılı vəziyyətdə saxlamaq onların əsas meyarıdır, əsas düşüncəsidir, yanaşma tərzidir və onunla da yaşayacaqlar. Fərqi nədir? İlham Əliyev olmasın, Mehriban Əliyev olsun. Onsuz da bugün də Mehriban Əliyev hakimiyyətdədir. Kim onun bir sözünü iki eləyə bilər? Mehriban Əliyev Azərbaycanda olmasına baxmayaraq artıq Rusiyada kimisə həbs elətdirir, vətəndaşlığın əlindən aldırır. Başqa ölkənin vətəndaşı qisas məqsədi ilə alıb gətirmək və cəzalandırmaq istəyir. Artıq özün süper güc hesab edir. Nəyin hesabını? Azərbaycan xalqının varidatı hesabını. Gəlsə hakimiyyətə nə dəyişəcək?
Hesap edirəm, heç nə dəyişməyəcək. Daha da ağırlaşacaq. Tağışlar da özləri üçün xülyə yaratmasınlar ki, kimsə gələcək, onların haqqını uyğun tanıyacaq. Həmin yanaşma olacaq, həmin münasibət olacaq. Tağış xalqının soyqırma məruz qalması, dilinin öldürülməsi və özünün də sıradan çıxması artıq dövlət siyasəti səviyyəsində qəbul olunub. Heç kəs onu dəyişə bilməz. O qədər ki, talışlar özləri həm öz haqlarını, həm onunla Azərbaycanın həyatında söz sahibi olmasalar, meydana çıxıb öz fikirlərini qətiyyətlə ortalığa qoya bilməsələr. Bu davam eləyəcək. İstir bu İlham Əliyev prezident olsun, istir Mehriban Əliyev prezident olsun. Azərbaycanda talışlara münasibətdə heç nə dəyişməyəcək. Lap Arif Hacılı da gəlsə, Hacıyev də gəlsə, daha pis olacaq, Əli Kərimli də gəlsə, ondan da ağır olacaq. Bunu biz nəzərə almalıyıq. Biz talışlar yaşamaq istəyiriksə bir millət kimi, var olmaq istəyiriksə bir xalq kimi, söz sahibi olmaq istəyiriksə bir toplum kimi özümüz birləşməliyik. Özümüz qüvvə formasında Azərbaycanın ümumi sahibliyində şəriksiz mübarizəyə başlamalı. Mən əksəriyyətinin Azərbaycançılığını və Azərbaycanı qoruyub saxlamaq üçün canından keçməyə hazır olduğunu nəzərə alaraq talışlara, həmin talışlara üst tutub bunu deyirəm. Başqa bizim yolumuz yoxdur. Bizə heç kəs hörmət eləməyəcək. Biz nə qədər ki çalışırıq, kiminsə xidmətində duraq, kiməsə nökər olaq, kiminsə quluna çevrilək, onlar da bizə nökər, qul, xidmətçi kimi baxacaqlar. Başqa formada haqlara, hüquqlara sahib tərəfdaş kimi baxmaqdan imtina eləyəcəklər. Biz isə haqlara, hüquqlara sahib tərəfdaş olmalıyıq. Bu istəyir, hər kəsin hakimiyyəti dövründə elə olmalıdır. Heç kəsdən imdad diləməyə bizim haqqımız, ixtiyarımız yoxdur. Çünki onların o bizə imdadı, o bizə haqqı hüququ verməyə istəkləri də, arzuları da yoxdur. Hamısı bizdən istifadə edib qazanmaq istəyir. Bugün Azərbaycan bir malikanaya çevrilib. Şərikli malikanaya çevrilib. Bir ailənin, bir tayfanın yox, artıq bir neçə dövlətin bir yerdə şərikli malikanasına çevrilir və talanır, uğurlanır, daşınır, aparılır. Talışa ondan pay vermək haqqında heç kəs də düşünmür. Talışın onsuz da, mağalda talışın böyük əksəriyyəti. Talışdan köçüb, indi Bakının, Sumqayıtın, əhalısının böyük əksəriyyəti, söz sahibi ola biləcək əksəriyyəti qədər talışlar orada cəmlənib. Niyə birləşməsinlər? Niyə bir yerə yığışmasınlar, niyə siyasi təşkilatlanmasınlar, niyə ictimai qurumları, ictimai təşkilatları olmasın? Artıq məqam gəlib çatıb. Köynə elektorat, sosial baza əsasən Bakıda cəmlənmişi nəzərdə tuturam. Artıq onlar özləri gözdən salıblar. Çünki onlara biz talışlar, onlara həddən ziyadə çox imkanlar yaratdıq, xidmətlərində durdu, istədiklərinə çatmaq üçün əlimizdən gələni elədik, canımızı da qurban verdik. Özümüz əvəzində heç nə almamağımız bir tərəfə qalsın. Onlar bütün ölkə içində heç nə eləyə bilmədilər. Bugün Ermənistandan gələn qaçqınlar, onlara edilən verilən güzəşlərə görə olduqca məmundular. Qarabağdan qaçıb Bakıya doluşan Qarabağlılar həyatları üçün olduqca məmundular. Həddən ziyadə müasir səviyyəli evlərə sahibdilər. Bir yox, artıq bir neçə evlərə sahibdilər. Ermənistandan gəlmələr hələ vaxtı ilə Bakı və Sumqayıtların evlərini işğal eləmişlər, zəbt eləmişlər. İndiyəcə o evləri də saxlayıblar. Başqa evlər də özləri üçün alıblar və onlar bugün siyasi meydanda olub.
hakimiyyəti və yaxud da idarəçiliyi dəyişməyin marağında deyillər. Bu vəziyyət onları təmin eləyir. Vəziyyət təmin eləmədiyi bircə biz, bizim kimi olan Azərbaycanın tat xalqı var, ləzgiləri var, başqaları var. Onlar artıq biz qiyam eləmək səviyyəsinə gəlib çatmışıq. Bəli, biz hakimiyyətdə bərabər səviyyədə tərəfdaş kimi Azərbaycanı qoruyub saxlamaq istəyirlərsə iştirak eləməli. Onda Qarabağda yaşayan ermənilər, Qarabağ sakinləri də Azərbaycanda normal, milli və insani münasibətlərin qurulmasına görə stol arxasında oturub hansısa prinsiplər əsasında Azərbaycanın ərazi bütövlüyünün yenidən bərpasında iştirak edə bilərlər. Başqa formada bu mümkün deyil. Çox sağ olun. Hər şeyi dəqiq vurguladınız. Həm hakimiyyət dəyişikliyi və həm də bizim mövqeyimizi. Mən sizə tam asosiyalar adından, əlxüsusilə bizim OTV kollektivi adından minnətdarlığımı bildirirəm. Ən əvvəl minnətdarlığımı ona görə bildirirəm ki, vaxt tapdınız bizim sizə verdiyiniz suallara cavab verdiniz. Çox sağ olun, Allah canınızı salamat eləsin. Siz də çox sağ olun, mənə imkan yaratdınız ürəyindən keçənləri. Azərbaycanın bütün ictimaiyyətinə, çünki Azərbaycan dilində verildim, söhbət elədim. Eləcə də öz sevimli xalqın Talış xalqına bildirdim, ona fikirlərimi çatdırmağa cəhd elədim. Allah sizi də qorusun, Allah amanında olun. İmam sağa versin. Hamınıza Allah sizin bütün arzu və niyyətlərinizi, ən əsası isə mənim mənsub olduğum Talış xalqına, yaşam haqqına, sahib olması haqqına çatmasını Allahdan istəyirəm. Yalvarıram ona münasibətdə rica edirəm. Çox sağ olun, var olasınız. Salamat qalın, amin. Əziz tamaşaçılara nəzərinizə çatdırım ki, bugünkü müsahibimiz Talış Muğam Muxtar Respublikasının mühacirət həyatını sürən prezidenti Əlikram Hümmətov idi. Sağ olun.